Bugün Azərbaycan televiziyasının 67 yaşı tamam olur. Bəli, bugünkü proqramımıza həyatını, ömrünü televiziya ilə bağlı edən bir şəxsi dəvət etmişik. Azərbaycan Respublikasının əməkdar jurnalisti, filologiya elmləri doktoru professor Allahverdi müəllim Məmmədli. Bugünkü proqramımızın qonağısınız. Allahverdi müəllim, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Bugün televiziya işçilərinin peşə bayramıdır. Bəli. Bu münasibətlə sizi və sizin simanızda bütün televiziya işçilərini ürəkdən təbrik edirəm. Çox sağ olun. Uğurlarınız bol olsun. Mən də sizi təbrik edirəm. Çox sağ olun. Yeri gəlmişəm. Çox sağ olun. Çünki bizim hər ikimizin həyatının müəyyən bir hissəsi televiziya ilə bağlı olub. Yəni, o indi də bağlıdır şübhəsiz ki, biz indi də televiziya ilə bağlı adamlarıq və biz özümüzü televiziyası təsəvvür eləmirik. Lakin ömrümüzün müəyyən bir hissəsini biz ana televiziyamızda, Azərbaycan ovaqları, Azərbaycan dövlət televiziyasında biz ana televiziyamızda fəaliyyət göstərmişik və o fəaliyyət göstərdiyimiz dövrdə də nə qədər çətinliyimiz olsa da biz onu şərəfli bir ömür yolu kimi həmişə xatırlayırıq. Məsuliyyətli idi, şərəfli idi və biz bunu belə də xatırlayırıq. Hesab edirəm ki, televiziyada işləmək həqiqətən böyük şərəfdir və məsuliyyətlidir. Televiziya işçilərini mən buradan, efirdən, televiziyada çalışan o cəfakeş işçiləri, əməkdaşları təbrik edirəm. Onun işıqçısından tutmuş sədrinə qədər, rəhbərliyinə qədər hamının çox böyük əziyyəti olur. Və biz buradan efir vasitəsilə onların hamısını təbrik edirik. Bütün televiziyalarda çalışan əməkdaşlarımız, həmkarlarımızı ürəkdən təbrik edirik. Allahverdi müəllim, söylədiyiniz tamamilə doğrudur. Bizim hər ikimizin həyatımız televiziya ilə bağlıdır. Televiziya bizim həyatımızın ayrılmaz bir hissəsidir. Və özümüzü də televiziyasız təsəvvür edə bilmirik. Bəs ümumilikdə götürdükdə həyatı televiziyasız təsəvvür etmə mümkündür, yoxsa yox? Mənə belə deyər ki, mümkün deyil. Televiziya birinci çağırılmamış qonaq kimi həmişə evlərdədir. Və insanların əksəriyyəti, mən deyərdim ki, böyük bir qismi televiziya ilə nəfəs alır. Səhər duranda da, axşam da televiziya baxır, müəyyən oradan informasiya alır. Bilirsiniz ki, hər bir medianın, xüsusilə televiziyanın özünün funksiyaları var, prinsipləri var da. Bu prinsiplərdən birinci insanlara informasiya çatdırmaqdır. Yəni, onları məlumatlandırmaq. İkinci, onları həm də marifləndirmək. Yəni, informasiya təkcə quru informasiya olmur, həm də mariflənir insanlar. Üçüncü isə şübhəsiz ki, əyləndirməkdir. Və mən hesab edirəm ki, bizim televiziyalarımız bu funksiyaların, bu prinsiplərin öhdəsindən həmişə layiqincə gəliblər və bu gündə onu davam elətdirirlər. Allahverdi müəllim, bir mütəxəssis kimi, alim kimi televiziya aparıcılarının işindən razısınız, yoxsa yox? Biz dedik, ümumiyyətlə televiziya işlərinin həyatı, mən deyərdim ki, çox çətindir. Yəni, məsuliyyətli və çətin bir ömür yaşayırlar. Təsəvvür edin ki, aparıcılar iki qat olaraq bu ömrü yaşayırlar. Nə mənada? Ona görə ki, aparıcı elə bir televiziyada elə bir zümrədir ki, o təkcə iş sahadı ilə işləmir. Mən deyərdim ki, elə 24 sahad işləyir. Axı, sabahçı verilişin haqqında fikirləşir, o müsahibə haqqında fikirləşir, müsahibə verəcəyi suallar haqqında fikirləşir, qabaqda müsahibə haqqında məlumatlar topluyur, müsahibinə uyğun çalışır ki, suallar tapsın, ona versin. Ona görə hesab edirəm ki, aparıcıların əməyi daha çətindir. Və aparıcılar, hesab edirəm ki, televiziyada əsas simalardan biridir. Həm də axı televiziyanı aparıcılara görə qiymətləndirirlər. Aparıcının səviyyəsinə görə, özünü aparmağına görə, aparıcının həm də orada necə bir verilişi təqdim edir ona görə. Bu mənada aparıcıların işi, mən hesab edirəm ki, çox məsuliyyətli və çətin işdir, amma şərəfli işdir. Və bu, mən deyərdim ki, aparıcıların əksəriyyəti də, və bunu mən altın cızıram, siz başda olmaqla,
aparıcıların ekseriyeti öz işinin öhdəsindən layiqincə gəlir. Ona görə layiqincə gəlir ki, mən hesab edirəm ki, müasir aparıcılar həm də müasir texnologiyadan başı çıxan insanlardır, həm interaktivdirlər, həm mən deyərdim ki, onların televiziyalarda özlərinin aparması, hamısı bunlar şərtdir. Bilirsiniz nəyə görə? Onların əksəriyyəti bizim tələbələrimizdir. Bəli. Mən Bakı Dövlət Universitetinin jurnalistika fakültəsində 25 ilə yaxındır dərs deyirəm. Və mən hara gedirəmsə, hansı televiziyaya gedirəmsə, orada tələbələrimə rast gəlirəm. Biri də bugün sizin qarşınızdadır. Bəli, biri də bugün mənim qarşımdadır. Və mən onlardan çox razıyam. Çox sağ olun, təşəkkür edirəm. Allah verdi müəllim. Aktual proqramlar hər zaman diqqət mərkəzində olur. Bəli. Eyni zamanda çox çətin olur bu proqramları aparmaq, televiziya tamaşaçılarına çatdırmaq. Günün aktual mövzuları müzakirə olunur. DTV aktual da həmin aktual proqramlardan biridir. Necə düşünürsünüz, günün aktual mövzuları necə işıqlandırılır efirlərdə? Mən deyərdim ki, televiziya məkanında günün aktual mövzuları çox yüksək səviyyədə işıqlandırılır. Ona görə ki, bilirsiniz, günün nəbzini tutmaq var da. Bu aparıcıların əksəriyyəti də bunu tuta bilirlər. Günün nəbzini tuta bilirlər. Bu çox çətin işdir. Biz danışdıq, aparıcının işi məsuliyyətlidir, çətindir, şərəflidir. Həm də aparıcıdan yüksək intellekt tələb eləyən bir işdir. Erudisiya tələb eləyən bir işdir. Və bunun ötəsindən də gəlirlər. Məsələn, mən həmişə fikir vermişəm, cəmiyyəti maraqlandıran mövzular ekrana çıxarılır. Müxtəlif mövzular, əlbəttə ki, cəmiyyəti maraqlandıran müxtəlif mövzular. Pensiya məsələsindən tutmuş, sığorta məsələsinə kimi və digər mövzularda. Hələ mən onu demirəm ki, demək, qlobal mövzular var ki, o mövzular həmişə gündəmdə olur və onlar həmişə işıqlandırılır. Və bizim bu günlərə gündəmdə olan mövzularımız çoxdur. Ona görə ki, artıq dünya mənə belə gəlir ki, dünya artıq bizim aparıcıların əlindədir. Elə dünyanın elə bir hadisəsi yoxdur ki, bizim aparıcılar ona reaksiya verməsinlər. Çox yaxşı bir haldır. Və bu günləri, bax, məsələn, Türkiyədə baş verən zəlzələ olsun, istər bizim ekofaallarımız olsun ki, onlar artıq gör neçə gündür orada Şuşada, Şaxtada, Qarda, oradadılar. Və bunu, artıq 65 gündür. 65 gündür. Və bunu bizim aparıcılarımız bütün bu işlərə reaksiya verir, bu işləri təhlil eləyir və bunları çox gözəl işıqlandırır. Hərsən ki, erməni təbliğatı tam başqa bir yöndədir. Erməni təbliğatı deyir ki, güya orada humanitar yardımın keçməsinə imkan vermirlər, humanitar fəlakət var Xançəndidə, amma belə deyil. Əslində, orada bütün humanitar yardımlar da keçir, hətta sərnişinlər də keçir və orada mən hesab eləyirəm ki, ancaq onların tələbləri var. Bizim sərvətlərimiz talanır, Qarabağda sərvətlərimiz talanır və bu sərvətlərin talanmasına qarşı bizim ekofəallarımız, yəni ekoloji fəallarımız və eyni zamanda qeyri-hökumət təşkilatlarımız buna etiraz edirlər. Onların nümayəndələri də Şuşada gecə gündüz orada durublar, nə vaxta qədər ki, onların tələbləri yerinə yetirilməyib. Onlar da biz televiziyada həmişə izləyirik, hər gün izləyirik. Demək olar ki, bu xəbərləri, bu aktual mövzunu hər gün bizim aparıcılarımız bizə təqdim eləyir. Onlar tələbləri yerinə yetirilincəyə qədər orada durmağa söz veriblər. Teleaparıcının təqdim etdiyi hansısa bir proqram böyük bir komandanın əməyidir. Şübhəsiz. Aktual mövzu təbii ki, ölkədə baş verən proseslərdir. Dövlət başçısının səfərləridir. Onun keçirdiyi görüşlərdir, imzaladığı sərəncamlardır. Hər zaman
məhz bu mövzu televiziya tamaşaçılarını maraqlandırıb hər bəli, zaman. Bəli, bəli. Və biz bunu görürük də. Və istər aktual proqram olsun, istər xəbərlər olsun, biz cənab prezidentin gördüyü işləri, səfərlərini, görüşlərini, bəli, imzaladığı sərəncamlar, görülən işlər, Qarabağımızda baş verən proseslər, dünyanın bizə olan diqqəti, dövlət başçısına olan diqqəti, bir nümunə olaraq biz bunu hər zaman görürük ki, dövlətin bizə, belə deyək ki, digər dövlətlərin Azərbaycana necə marağı var. Biz bunu görürük bəli, bəli, və biz də bir televiziya olaraq bunu televiziya tamaşaçılarına çatdırırıq. Bəli. Çox çətindir. Çox çətindir. Çox elədir. Şərəflidir bəli. Və də çox baxımlıdır. Çox baxımlıdır, elədir. Elədir. Və həm də bu verilişlər axı gərək elə hazırlana, elə təqdim oluna ki, insanlar oradan həm də mən bayaq dediyim kimi məlumat ala, məlumatlana, informasiya ala və həm də mariflənə, həqiqəti bilə, Azərbaycan həqiqətini bilə və biz bizim vəzifəmiz odur ki, Azərbaycan həqiqətini dünyaya çatdıraq. Bu günləri Azərbaycan həqiqəti nədir? Azərbaycan həqiqəti odur ki, biz 30 ildən sonra işğal olmuş torpaqlarımızı azad eləmişik, bəli, quruculuq işləri aparırıq, və biz çalışırıq ki, qonşumuzla sülh yaradaq, sülh şəraitində yaradaq, lakin qonşumuz hər vəclə çalışır ki, bundan yayınsın. Bilirsiniz, biz çox, deyərdim ki, bir hiləcər bir insanlarla qonşuyuq və o insanlar həmişə çalışırlar ki, bu həqiqətləri ört-basır eləsinlər, öz xeyirlərinə çalışsınlar. Amma cənab prezidentin apardığı siyasət isə onların arzularını ürəyində qoyur. Şübhəsiz, şübhəsiz. Cənab prezidentin apardığı xarici siyasət, xüsusilə xarici siyasət, daxili siyasət, onları demək olar ki, ifşa eləyir. Hər an ifşa eləyir, hər dəqiqə inkişaf eləyir, hər gün onlar ifşa olunurlar. Ona görə ki, onlar çalışırlar ki, desinlər ki, güya biz sülhə can atmırıq, amma əslində bu bir faktdır ki, Ermənistan dövlət olaraq, hökumət olaraq sülh prosesini pozur. Bu, sülhə mane olur. Nə isə gözləyir, görünür havadarlarından o nə isə gözləyir. Havadarları da ona dəstək olduğuna görə, müəyyən mənada onları deyək ki, ruhlandırdığına görə, onlara biraz da özlər inan verir ki, güyən nəsə ola bilər və bu addımı onlar atırlar. Ancaq əbəs yerə bu addımı atırlar. Mən sizə deyim ki, Azərbaycan ədalətli və çox haqlı bir siyasət aparır və bu siyasət gec-tez öz yerini tapacaq. Biz sülhənə nail olacağıq, biz Azərbaycanın Zəngəzur qərb rayonları ilə Naxçıvanı birləşdirən Zəngəzur dəhlizinin də açılmasına nail olacaq və Azərbaycan, mən deyərdim ki, nəinki Cənubi Qafqazda, eyni zamanda dünyada çiçəklənən, gözəlləşən bir dövlətə çevriləcək. Allahverdi müəllim, bəziləri belə bir fikir söylürdülər ki, həyatı televiziyasız təsəvvür etmək mümkündür. Amma sonralar isə onlar bəli, özləri də etiraf etdi ki, həyatı televiziyasız təsəvvür etmək mümkün deyil. Bəli, bəli. 44 günlük müharibədə hər birimiz televiziya işçisi olsaq belə, hər birimiz köklənmişdi, izləyirdi bəli, efirləri. Düzdür. İstəyir öz efirimiz olsun, istəyir qonşu televiziyalar olsun, fərqi yoxdur. Hər birimiz bir ailəyik və bir amal uğrunda işləyirik. Hər birimiz köklənmişdik efirlərə, cənab prezidentin çıxışlarını izləyirdik bəli, bəli, və gözləyirdik. Eyni zamanda teleaparıcılar da gözləyirdi ki, cənab prezidentin çıxışından sonra onlar çıxsınlar, içi mən qarışıq, bəli, çıxaq o şad xəbərləri televiziya tamaşaçılarına çatdıraq. Demək bu, onu göstərir ki, həyatı televiziyasız təsəvvür etmək mümkün deyil. Eyni zamanda biz 44 günlük müharibəni söylədik, heç uzağa getməyək. Ötən həftə qardaş Türkiyədə baş vermiş o dəhşətli, son 100 ildə olan ən dəhşətli faciə idi, təbii fəlakət idi, zəlzələ. Efirlərdən orada nələr baş verir, axtarışlar necə gedir, bütün prosesləri
İstər biz televiziya işçiləri olsun, istər televiziya tamaşaçıları olsun, biz hər birimiz efirlərdən, nəinki öz efirlərimizdən, qonşu efirlərdən izləyirdik ki, nələr baş verir? Düzdür, Könül xanım, çox düzgün qeyd edirsiniz. Bu televiziyalar olan inamdan irəli gəlir. Düzdür, sosial medialar indi çox geniş yayılıb və şübhəsiz ki, həyatda müəyyən təsir qüvvəsinə də malikdirlər. Amma biz doğru və düzgün xəbəri yalnız televiziyalardan alırıq. Bəli, və bunu da hər zaman söylüyoruz. Bu, hər zaman söylüyoruz ki, doğru xəbər ancaq bizim televiziyalardan alır. Bu, sosial medialar bizi bəzən çaşdıra bilir, çaşdırır da, amma biz həmişə doğru xəbəri televiziyalardan alırıq. Ona görə də bizim xalqımızın, millətimizin bir nömrəli inandığı televiziyalardakı o televiziyalarda verilən xəbərlərə inanır. İstər dövlət başçısının dediyi, apardığı siyasət, istərsə də o dünyada baş verən proseslər, bayaq siz qeyd elədiniz, istərsə də Türkiyədə zəlzələ və bu buradan doğan faciə, bilirsiniz ki, bizi bu çox üzdü, çox biz üzüldük. Bir xalq, Azərbaycan xalqı olaraq bütün dünya Türkiyəyə kömək etməyə hazırlaşır. Hazırdır. Birinci amma Azərbaycan xalqı buna başladı və təsəvvür eləyin ki, da yayılmasında televiziyanın böyük rolu var. Çox böyük rolu var. Təsəvvür eləyin ki, Azərbaycandan gedən Fövqəladə Hallar Nazirliyinin ki, xilas ediciləri var. Onlar 50-dən çox insanı uçqunlar altından çıxarıblar, salama çıxarıblar. Və bunu hətta Türkiyənin, mən deyim sizə ki, düşmənləri də Türkiyəyə kömək etməyə hazırlaşmaq. Yunanistanın, o da qonşusunda Türkiyənin ona kömək eləməyə gəlib və orada kömək eləyir. Biz də deyir ki, elə Türkiyəyik, amma Ermənistan neynədir? Bilirsinizmi, Ermənistandan da ora xilas edicilər gedib. Amma sosial şəbəkələrdə oxuyuram və bəzi məlumatlar gəlir ki, hətta onların xilas ediciləri uğurluq eləyirlər, soyurlar. Hətta müəyyən deyək ki, orada mağazalardan sonra insanları soyurlar, mağazalardan uğurluq eləyirlər. Bu, sən dəhşətdir. Bu, millətin xislətində bir ayrı şey var. Bu, artıq onların xislətindən irəli gəlir. Xislətindən irəli gəlir ki, demək, bunlar həm də, bilirsin, həm xislətindən irəli gəlir, həm də onlar özləri bir üzə verir ki, heç vaxt türk xalqını, türk millətini istəmirlər. Bu, onun irəli gəlir. Allah verdim məlim, biz televiziyadan danışdıq, eyni zamanda da qeyd etmək istərdim ki, elə bu mövzula bağlı danışdıq da qeyd etmək istərdim ki, televiziyada gördüyünüz o işlərə görə dövlətimizin başçısı sizə Azərbaycan Respublikasına əməkdar jurnalisti fəxri adı verib. Bu, böyük bir addır. Allah qoysa, mən də alaram. İnşallah, inşallah. Mən arzu eləyirəm ki, siz buna layiqsiz, siz də bu adı alasınız. Televiziyada işləmək doğrudan şərəfli bir işdir. Mənim də ömrüm müəyyən hissəsi orada keçir. Mən əvvəl başlamışam Xalq Yaradıcılığı redaksiyasında işə. Mən 3 redaksiyada işləmişəm Azərbaycan televiziyasında. İndi gedir Azərbaycan. Bəli, sonra da işləmiş birinci Xalq Yaradıcılığı redaksiyasında fəaliyyətə başlamışam. Sonra ictimai siyasi redaksiyada fəaliyyət göstərmişəm və sonuncu işlədiyim, demək ki, orada işlədiyim yer Xəbərlər baş redaksiyasının baş redaktoru vəzifəsində işləmişəm. Bir 5 il. Mən deyim ki, o dövrdə mən Heydər Əliyevin dövründə işləmişəm. Ulu öndərin, bilirsiniz ki, özünə məxsus tələbləri vardı və ulu öndərindən işləmək çox böyük şərəf işi idi. Mən çox özüm üçün şərəf duyuram ki, ulu öndərlə eyni dövrdə Azərbaycan televiziyasında baş redaktor işləmişəm və ulu öndərin həyata keçirdiyi xalqın, dövlətin çiçəklənməsi naminə, tərəqqisi naminə həyata keçirdiyi işləri dövlət televiziyasında, Azərbaycan televiziyasında
Sizin rəhbərliyiniz adına işıqlandırılıbdır. Allahverdi müəllim, biz televiziyadan danışdıq. Eyni zamanda qeyd etmək istərdim ki, siz Ali Məhkəmənin mətbuat katibisiniz. Və bugünlərdə Ali Məhkəmənin də 100 yaşı tamam oldu. Cənab Prezident bununla bağlı təbrik deyildi. Bəli, bəli. Buyurun. Təşəkkür edirəm. Dünən, əslində dünən oldu bu. Yəni 13 fevral. Azərbaycan Ali Məhkəməsinin yarandığı gündür. Bu gün 1923-cü ildə Azərbaycan İcraiyyə Komitəsi belə bir məhkəmənin yaradılması haqqında qərar imzalayıb və Azərbaycan Ali Məhkəməsi yaradılıb. Ali Məhkəmə uzun bir inkişaf yolu keçib, 100 illik bir inkişaf yolu keçib və bu inkişaf dövründə də çox böyük işlər görüb. Məhkəmələr təkmilləşib, üç pilləli məhkəmə sistemi yaradılıb, qanunun aliliyinin təmin olunması üçün müəyyən işlər görülüb, hakimliyə qəbul üçün müəyyən prosedur qaydalar bəyənləşib və indi test üsulu ilə hakimliyə qəbul olunur. Bu da Heydər Əliyevin xidmətləridir və biz sevinirik ki, Ali Məhkəmənin 100 illiyi Heydər Əliyevin 100 illiyi ilə 100 illik yubileyi ilə eyni ilə təsadüf eləyir. Və bunu xüsusilə qeyd etmək lazımdır ki, Ali Məhkəmənin inkişafında Heydər Əliyevin çox böyük, Ulu Öndərin çox böyük rolu var. Allahverdi müəllim, təşəkkür edirəm. Minnətdaram sizə. Bizim üçün vaxt ayırdınız. Bugünkü proqramımızda iştirak etdiniz. Hörmətli televiziya tamaşaçıları qeyd etmək istərdim ki, bugün Dedi Vaktualın qonağı Azərbaycan Respublikasının əməkdar jurnalisti. Filologiya elmləri doktoru, professor Allahverdi müəllim Məmmədli idi. Təşəkkürlər. Sağ olun. Bir daha qeyd etmək istərdim ki, bugün Azərbaycan televiziyasının 67 yaşı tamam olur. Televiziyada çalışan bütün həmkarlarımızı ürəkdən təbrik edirik. Dünya televiziyasının efirində DTV Aktualı izlədiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.